Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Dəyərli izləyicilər, sizlərə çox gözəl bir mənzil çəkib təqdim edəcəm. Gecə vaxtı gəlmişik, bazar dəyərindən ucuz satılan super bir təmirli əşyalı bir mənzili çəkməyə. Mənzil Xırdalanında mərkəzdə yerləşir. 16 mərtəbəli binanın qanuni 16-cı mərtəbəsində yerləşir. Binanın üzəri mansarddır və qanuni 2 otaqdan 3 otağa düzəlmiş bir mənzildir. Bu mənzili alıb rahatlıqla 550-600 manata kirayə verə bilərsiniz. Qonaq zalından təqdimat aparıram. Tam əşyalıdır. Əla görüntüsü var. Kupçalı bir mənzildir dəyərli izləyicilər. Və mənzilin mətbəxinə keçid qonaq otağı zaldandır. Super bir yerdə, elit bir binadadır. Mənzildə belə bir deyim, bu ərazidə belə bir təklif demək olar ki, yoxdur. Və mənzilin sizə təqdim edirik. Baxın, mətbəxini. Buradan yalnız bu soyuducu götürəcək ev sahibi, başqa heç nə götürməyəcək. Və mənzilin eyvanına keçid də burdandır. Qarşısı açıqdır, əla panoraması var və mənzilin təqdim edək digər bir otaqlarını dəhlizə daxil oluruq indi hal-hazırda. Çox gözəl bir geniş bir dəhliz var. İstəsəniz burada qardırob şkafı da yığdıra bilərsiniz. Burada hal-hazırda var qardırob şkafı və mənzilin giriş qapısıdır. Döşəməsi əla növ parketdir. Çiçək kimi bir mənzil. Səliqəli. Bu səliqəlikdə mənzil yaşamlı mənzil tapa bilməzsiniz. Yəni super bir variantdır. Sistemi kombidir, kombi və radiator materialları vardır. Mənzilin dəyərli izləyicilər görürsünüz bura yataq otağıdır. Skvazno yer çəkən bir mənzildir, havalı bir mənzildir. Və mənzilin sizə təqdim edək sanitar qovşağı, ümumi sanitar qovşaqdır. Bütün aksesuarları var. Çox səliqəli, təmiz mənzil. Həqiqətən də. Gəlib görsəniz, gözdən görəcəksiniz. Və mənzilin uşaq yataq otağı da buradan dəhlizdən daxil olur. Buranın yataq otağı, iş otağı eləyə bilərsiniz. Düzəlmə bir mənzildir. Burada da belə bir şkaflar var. Qiyməti açıqlama bölməsində elan edəcəm. Belə bir qiymət yoxdur. Kupçalıdır. Əgər sizin Xırdalan şəhərində satlıq əmlakınız varsa, mənzil satırsınızsa, mənzil almaq istəyirsinizsə mənə müraciət edin. Məni izləməyə davam edin. Təşəkkür edirəm. Sağ olun.